NATO Rusiyanın Ukrayna ile müharibədə məğlub olacağı halda belə Kremlin planlarının dəyişməz qalacağını güman edir. Gerb TV Axaraza istinadla xəbər verir ki, bu barədə NATO Hərbi Komitəsinin sədri Admiral Rob Bauer danışıb. Düşünürəm ki, bütün dövlətlər müharibənin nəticəsindən asılı olmayaraq, rusların oxşar ambisiyalarının olması ehtimalı ilə razılaşırlar. Ruslar Ukrayna ilə müharibədə uduzsalar belə eyni ambisiyaları davam etdirəcəklər və bu səbəbdən təhlükə aradan qalxmır deyə Bauer söyləyib.